Ötən gündən əsən güclü külək rayonlarda ciddi çətinlik yaradıb. Gəncə, Quba, Ağstafa, Tovuz və digər ərazilərdə ciddi fəsadlar yaranıb. Gəncədə qeyri-sabit hava şəraiti şəhərdə ciddi fəsadlara yol açıb. Axşam saatlarında anidən başlayan külək yaşayış binaları və fərdi yaşayış evlərinə, avtomobillərə ziyan vurub. Külək yeni Gəncə yaşayış massivi, eləcə də şəhərin digər küçə və prospektlərində yerləşən hündür mərtəbəli binaların dam mürtüyünü uçurub. Operatorumdan xahiş edirəm, göstərsin gördüyünüz kimi binaların dam örtüyü uçub və bəzi avtomobillərin üzərinə düşüb. Bundan əlavə şəhərin bir çox yerlərində İri gövdəli ağaçlar küləyin təsirindən aşıb. Bəlkə küləyə əsdi, bir anıq tufan. Onu gördük, şaraq-şaraq baxdıq binanın dam örtüyü. Oradan biz o birisi binaya kimi düşdü. Maşınlarımız üstünə düşüb bu dam örtüyü. Vəziyyət nə vəziyyətdədir? Yəni, pis gündədir də, bu hər şey tökülüb. İlkin məlumata görə təxminən 13 çox mərtəbəli və 20-dən artıq fərdi yaşayış evinə ziyan dəyib. Əliyə yaxın iri gövdəli ağac aşıb. Güclü külək Tovuzda da 3 kənddə ciddi problemlər törədib. Axşam saatlarından əsən külək qasırğaya çevrilib. Tovuzda evlərin dam örtükləri uçub, çardaqlar aşıb, bəzi evlərin hasarları tamamilə uçub. Küləyin fəsadlarından daha çox rayonun yuxarı Öysüzlü, Əlibəyli və Hacalı kəndləri ziyan görüb. Bunlarda yanında qalırdım. Ola bir də gördük, mürküm külək əsdi. Elə qapıya çanda gördük namisimizdən, namisinin üstü yuxarı qalxıb inir. Elə zordan, bacımdan qonşuya qaçdıq. Güclü külək təsərrüfata da ziyan vurub. Rayonun bir çox hissəsində elektrik enerjisinin verilişində uzun müddətli fasilələr yaranıb. Qısa qapanma nəticəsində sakinlərə məxsus məşə texnikaları sıradan çıxıb. Hələ belə bir şey indiyənə qədər görməmişdik. Bu mənim sexim, bu da evim. Evimin belini apardı. Sexim də ki, bu da göz qabağındadır. Quba rayonunda gecə saatlarından başlayan güclü külək bir sıra fəsadlara yol açıb. Hal-hazırda durduğumuz bu ərazidə dəmir konstruksiyanı aşırıb. Bir sıra tikililərin dam örtüyünə ziyan dəyib. Navisin aşağısı maşında olub. Maşını çıxartdım bayrağa. Biraz ona zərər dəyib. Bundan başqa rayon ərazisində Yaşıl Teatrın dam örtüyü də uçub. Fəsadların aradan qaldırılması istiqamətində tədbirlərə başlanılıb. Elektrik və enerjisinin verilişində fasilələr əmələ gəlmişdir. Bundan başqa bir neçə, həm Quba şəhərində, həm də bir neçə yaşayış məntəqəsində, güclü külək nəticəsində ağaclar aşmır, elektrik dirəkləri aşmır, müəyyən bəzi vətəndaşlara məxsus olan kirlərin, evlərin dam örtüyündə fəsadlar əmələ gəlmişdir. Qeyd edək ki, şimal bölgəsində əsən güclü külək Quba ilə yanaşı Qusar, Siyəzən və Xaçmaz rayonlarında da fəsadlar törədib. İri gövdəli ağacları elektrik xətlərini üzərinə aşırıb. Ötən gün axşam saatlarında əsən güclü külək Ağstafa rayonunda elektrik təchizatına təsirsiz ötüşmüyüb. Rayonun bir sıra kəndlərində elektrik enerjisinin verilişi dayandırılıb. Ağstafa şəhərində Səlimnaz Cəfərova məxsus evin qarşısında olan iri gövdəli ağac küləyin təsirindən kökündən çıxaraq elektrik xəttini qaz ağacını sıradan çıxarıb, elektrik dirəyi evin üzərinə düşüb. Güclü külək nəticəsində hiss eləmədim. Aynadan baxanda gördüm, burada solba əyilibdir. Yoldaşıma dedim ki, nəyə aidir, solba əyilibdir. Heç xəbərim yoxdur ki, ağac uçur mənə. Qeyd olunan rayonların Fövqəladə Hallar Komissiyaları dəyən ziyanı hesablayır.